İlahi, eğer bizi bağışlamak istesen, bu senin affinden ve eğer bizi azaba düşar etmek istesen, bu senin adaletinden ileri gelir. İlahi, merhametinle bize öz affini nasip et ve güzeştinle bizi azaptan kurtar. Çünkü senin adaletine taqatimiz çatmaz. Ve senin affin olmasa bizim heç birimiz nicat tapmaz. Ey zenginlerin en zengini, biz senin ihtiyarında olan bendeleriz. Onlardan sana en çok mühtaç olaysa menem. Bəs öz sərbətinlə yoxsulluğumuza çarə qıl. Lütfünü əsirgiyib, ümidimizi qırma. Yoxsa sənin rəhmətindən saadet gözləyəni bədbəxt və sənin fəzlindən bəxşiş istəyəni məhrum etmiş olarsan, görəsən, bu halda səndən üz çevirib kimə üz tutarıq? Sənin rəhmət qapından üz döndərib hara gedərik? Sən pak və münəzzəhsən. Biz isə dualarını icabət etməyi özünə vacib bildiyin çarəsizlərik. Giriftarçılıqlarını həll etməyi vəd etdiyin giriftar insanlarıq. Sənin istəyinə ən müvafiq iş və sənin böyüklüyünə yaraşan ən layiqli əməl səndən rəhmət diləyənə rəhm etmək və səndən imdad istəyənin dadına çatmaqdır. Elə isə, yalvarışımıza rəhm et və sənin dərgahına gəldiyimiz üçün fəryadımıza imdad et.